Bu dadlı xətti gəlin qırmayaq, davam etdirək. Demək, Interfood 2023 Beynəlxalq Qida Sənayesi sərgisi çərçivəsində ümumilli lider Heydər Əliyevin 100 illiyinə əsr olunan Qızıl Şah 3-cü milli kulinariya çempionatı keçirilib. Eyni zamanda da yarışma Azərbaycan Kulinariya Mütəxəssisləri Assosiasiyasının təşkilatçılığı, Dövlət Turizm Agentliyi Gənclər və İdman Nazirliyinin dəstəyi ilə keçirilib. Qaliblərin mükafatlandırılması ilə bağlı əməkdaşımız Sevinç çox maraqlı bir süjet hazırlayıb. Gəlin o istedadlı gənclərimizi birgə tanıyaq. Ümumilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunan Qızıl Şah 3-cü Milli Kulinariya Çempionatı Azərbaycan Kulinariya Mütəxəssisləri Assosiasiyasının təşkilatçılığı, Dövlət Turizm Agentliyi, Gənclər və İdman Nazirliyi, Azərbaycan Milli Kulinariya Mərkəzi və SEO Azərbaycanın dəstəyi ilə keçirilib. 2 gün ərzində Milli Kulinariya Çempionatında 100-dən çox iştirakçı, gənc aşpaz, böyük aşpaz və qənnadçı aşpaz kateqoriyaları üzrə yarışıblar. Burada mətbəx seçilmir, aşbazların bacarığı və yetenekleri seçilir. Fərq yoxdur hər hansı bir mətbəxdən, sadəcə məhsul seçimi olur və o sinifə aid olur. Misal, ət, toyu, balıq, dəniz məhsulları bu sinifləri kateqoriyalar olaraq seçilir və o üzərində çalışırlar. Çempionatın münsiflər heyətində İtaliya, Böyük Britaniya, Serbiya, Amerika Birləşmiş Ştatları, Xorvatiya, Rusiya və digər ölkələrdən olan Ümumdünya Kulinariya Cəmiyyətləri Birliyinin hakimləri təmsil olunublar. Gənc aşbazların işləri, onların göstərdikləri səy məni çox təsirləndirdi. Bu cür yüksək səviyyəli yarışlarda onların iştirak etməsini ən doğru yol hesab edirəm. Münsif olaraq deyərdim ki, yarışda əsas meyar işin 50%-ni dad təşkil edir. Daha sonra pişirmə texnikası, qida təhlükəsizliyi, dizayn və təqdimatıdır. 2019-cu ildən keçirilən Qızıl Şah Milli Kulinariya Çempionatı Azərbaycanın tanınmış aşbazı Şah Hüseyn Kərimovun xatirəsinə həsr olunub. Artıq bir neçə ildir bu yarışma keçir və təşkilatçılar çox yüksək səviyyədə təşkil edirlər və gənclər bundan öz töhfələrini alır və öz sənətlərini, işlərini çox sevə-sevə icra edirlər və xalqımıza töhfə verirlər. Bu ilki yarış Azərbaycanda ilk dəfə olaraq rəsmi World Chefs Çempionatı statusu ilə keçirilib. Bu isə qaliblərin yarışın nəticələrinin Beynəlxalq Kulinariya Cəmiyyəti tərəfindən birbaşa tanınmasına imkan yaradır. Sonda mükafatlandırma mərasimi keçirildi. Çempionat iştirakçıları 3 kateqoriya üzrə bürünc, gümüş və qızıl medallarla təltif olundu. Bundan əlavə, böyük aşbaz və gənc aşbaz kateqoriyalarında kuboklar sahiblərinə təqdim olundu. Qızıl medal alandan sonra ümidlərim bir kəsildi kuboka, amma Allah həm də olsun ki, əziyyətimiz yedir qalmadı. Nə deyim, 3 gündür ki yatmıram sözün əsli mənasında, 3 gündür ki bunun üzərində işləyirəm. Bunu mənim mətbəğimdə olan personal şahiddir. Allah'a şükürlər olsun ki, istədiyimizə nail oldum. Əslində gözləmirdim, amma əgər layiq oldumsa çox xoşbəxtəm. Ümid edirəm, hər şey yaxşı olar bundan sonra. Qeyd edək ki, çempionatın gənc aşbaz nominasiyasında kubuk kazanan hər 3 iştirakçı Malayziyada keçiriləcək beynəlxalq çempionatda Azərbaycanı təmsil edəcəklər.